bilən sərgilərdə öz nailiyyətlərlə seçilən və Lelik dağlarında əldə olunan təbii bal istəyirsinizsə, Arıcı Vidadinin ekrandakı nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çatdırılma pulsuzdur. Xəzərdə Azərbaycanın Türkiyədən dəstək alması məhdudlaşacaq, Lavrovdan mesaj. İlk öncə onu qeyd edək ki, kanalı erməni şərəfsizləri şikayət edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib. Şərh yazın ki, virtual müharibədə də onlara qalib gələk. Xəzərin hüquqi statusu ilə bağlı konvensiyanı bir İran tərəfi ratifikasiya etməyib. İndi biz yenidən bu məsələnin üstünə qayıdırıq. Bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Federasiya Şurasında hökumət saatında senatorların suallarını cavablandırarkən bildirib. Xəzərin hüquqi statusu ilə bağlı konvensiya qüvvəyə minəndə prinsipial olaraq yeni vəziyyət yaranacaq. Bu konvensiyanın əsas siyasi və hüquqi nəticəsi ondan ibarətdir ki, 5 Xəzəryanı dövlət bu məkanda baş verənlərə görə bütün məsuliyyəti üzərinə götürür və Xəzər dənizində xarici dövlətin silahlı qüvvələrinin olmasına imkan vermir. Bəzi qərbli həmkarlarımızın bütün postsovet məkanına, xüsusilə də Xəzər dənizinə münasibətli iştahasını nəzərə alsaq, bu çox vaxtında verilmiş qərardır. Əlavə edək ki, Xəzər dənizində ən çox xarici aktorları cəlb edən rəsmi Bakıdır. Bu, həm iqtisadi, həm də hərbi və dənizçilik nöqteyi nəzərindən təlimlərlə bağlıdır. Ən maraqlısı isə Bakı Xəzərlə bağlı konvensiyanı ratifikasiya edib Tehran səhrəlik məsələni gecikdirir. İranın da təsdiqi sonrası artıq Xəzərdə qınar ölkələrin iştirakı ilə təlimlər qadağan edilmiş olacaq. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.